Salamlar, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman TV-nin efirində idman və media proqramını təqdim edirik. Azərbaycan və dünya idmanının gündəmini müzakirə edəcəyik. Kifayət qədər çox, belə deyək, əhatəli bir həftədir. Hadisələr, xəbərlər kifayət qədər çoxdur. Ona görə də dərhal elə bu xəbərləri, hadisələri keçəcəyik. Amma ilk öncə təbii ki, qonağımı təqdim etməliyəm. Bugünkü qonağım verilişimizin ənənəvi eksperti, bizim tanınmış jurnalistimiz, futbolpress.az saytının baş redaktoru Elçin Cəlilovdur. Elçin, xoş gördük. Xoş gördük. İcazə verirsən, sizə dərhal xəbərlərin müzakirəsinə keçək. İlk olaraq milli komandamızdan başlayaq. Bugün futbol üzrə milli komandamız bu il ilk yoxlama oyununu keçirəcək. Rəqibimiz qardaş ölkə Türkiyə təmsilçisidir. Həmin o Türkiyə millisi ki, məhz Avropa çempionatının final mərhələsində iştirak edəcək və qardaş ölkə komandasının, ayıldızların iki oyunu məhz doğma paytaxt Bakımızda keçirilməlidir. Və hal-hazırda elə rejissorumuz ekranlara da gətirir milli komandamızın Türkiyə səfəri, orada qarşılanması, məşqindən görüntüləri təqdim edəcəyik. Bir də xatırladım ki, oyun Alanya şəhərindəki Oba stadionunda keçiriləcək. Saat 21-də başlayır, yəni bir qədər yarım saat sonra artıq oyuna start veriləcək. Elçin, nə demək olar? Debiazinin heyəti də müəyyən qədər yenə müzakirələrə səbəb oldu. Çünki yeni oyunçular çağırıldı. Bu da bir mənalı olaraq qarşılanmadı. Ağabalar Ramazanov yenə yoxdur. Yəqin ki, bu məsələ artıq biz yavaş-yavaş qapatmalı olacağıq. Deyəsən, Ağabalar Ramazanov ümumiyyətlə bundan sonra... Bizim yeri gəlmişkin, bu dəfə nəsə əvvəlki dəfələr kimi müzakirə olunmadı Ağabalar Ramazanov. Bəli, artıq müzakirə olunmadı. Deyəsən, özləri də artıq futbolçu özü də barışıb və tənqid edənlər də barışıb. Nə etmək olar? Bu da Debiazinin seçimidir, amma Namiq Ələsgərov çağırılıb, çempionatımızın bombardiri, yeni çağırılanlar da var. Rüstəm Əhmədzadə var, Hüccət Haqverdi var, Sumqayıtdan yeni bir futbolçu. Bax, heyət budur və bugünkü oyun nə baxımından önəmlidir? Debiazi özü deyib ki, futbolçuların hazır ki, durumunu öyrənmək baxımından önəmlidir. Əlbəttə ki, çox böyük bir imkandır və çox keyfiyyətli bir seçim imkanı olacaq Türkiyə ilə oyun bu baxımdan bizim komanda üçün. Heyət baxımından mövzunu açdınız. Təbii ki, ən çox maraq doğuran məsələ budur ki, Ağabala Ramazanovun çağırılmaması artıq bu dəfə səngidi tənqidləri xeyli. Hətta qardaşı Zaur Ramazanov həmişə sərt açıqlamalar verərdi. Bu dəfə heç o da yoxdur. Düzdür, Ağabalanın özü də millinin son oyunlarından sonraki bu aralıqda o qədər fəal olmadı zirədə. Bunun da rolu oldu. Amma mən inanmıram ki, Dibiazi Ağabalanın çağırılmamasında israr eləyir. Mən bilən, onların arasında hər hansı bir problem yoxdur. Ümumiyyətlə, Dibiazinin hər hansı bir komanda ilə, klubla və yaxud oyuncu ilə problemin olduğunu sanmıram. Qaldı Rüstəm Əhmədzadənin, biz hələ qışdan onun eksklusiv xəbər kimi vermişdik ki, Azərbaycan yığmasına cəlb olunacağını. Problemlər oldu. Artıq o müvafiq problemlər var ki, ən çox da sənəd məsələləri həllini tapıb və görə indi o necə olacaq yığmamızın debütantı kimidir. Digər oyunculardan Haqverdinin dəvəti haqqında biraz narazılıqlar çoxdur, Höcət Haqverdinin. Amma statistikanı biz dərc etmişik saytımızda dünən, daha doğrusu bugün. Heyətdə çağırılan bütün oyuncuların içində ən çox meydanda olan oyuncudur. Məncə bu amilin rolu var. Bundan başqa o mövqədə bizə lazımlı futbolçular qıtdır biraz. Bəlkə onun da rolu olub dəvət olunmasında. Qalan əsasən aşağı-yuxarı bir də Bəhlul Müsavazadənin sonradan, bir gün sonra dəvət olunması. Bilmirəm, burada mətbuatın pressing rol oynadı, yoxsa ümumiyyətlə yaddan çıxmışdı. Biraz qəribə də olsun, mən biraz... Yox, o yaddan çıxmışdı, bir qədər qeyri-peşəkarlıqdan irə gəlir. Ola bilər, fikir dəyişilə bilər. Bir də mən soruşmaq istəyirdim ki... Əslində, burada əgər fikir dəyişilibsə, mətbuatın çox böyük rolu oldu. Çünki demək olar, əksər həm ictimaiyyət... Mətbuat və sosial şəbəkə deyil də. Bəli, çox böyük rolu oldu. Çünki hal-hazırda sosial şəbəkə bəlkə də müəyyən hallarda hətta mətbuatı da istəyir. Bütün dünyada bu tendensiya var. Və bir qısaca soruşmaq istədim. Siz qeyd etdiniz ki, Ağabala Ramazanov inanmırsınız ki, nəsə bir başqa səbəb ola və Debiazi onu çağırmasın. Belə çıxır ki, bunun kökündə başqa məsələlər var. Yəni, sizin sözünüzdən belə çıxır. İstərdim, onu da qısaca açarız. Ola bilsin ki, Zaur Ramazanov açıqlamaları bir qədər AFFA rəhbərliyinə qarşı tənqidləri buna səbəb ola bilərmi? Hər şey ola bilər. Hər şey ola bilər. Amma əgər doğrudan da məsələ budursa ki, Zaur Ramazanovun sərt açıqlamalarının onun qardaşının milliyyə dəvətində təsiri varsa, mən biraz bunu qəbul edə bilmirəm. Artıq qeyri-peşəkarlıq olur. Yox, qeyri-peşəkarlıq olar, o heç o aksiomadır. Amma Zaurun açıqlamaları dəvət olmamışdan sonraydı. Yəni, əvvəl deyildi. Əvvəl olsaydı, harçsa düşünmək olardı ki, bəlkə burada bir əvəz çıxma var. Dəvət edilməmişdi, sonra Zaur Ramazanov açıqlamaları verdi. Növbəti dəfə bu dəfə də açıqlama versəydi,
Yəni biz yenə deyirəm, biz hazırıq. Tribunamız açıqdır. Əgər Zaurun hər hansı bir sərt açıqlamaları varsa, biz dərc etməyə hazırıq. Sadəcə Zaur danışmır. Mövzumuz Türkiyə-Azərbaycan oyunudur, amma müəyyən qədər biz oyun haqqında da, yəni daha doğrusu oyun haqqında nələr düşünürsən, bu oyunda millimiz çox güclü müqavimət göstərə biləcəkmi və yaxud da Türkiyənin rahat qələbə qazanacağını düşünürsünüz? Yo, bizim komandamızın haqqında Şenol Günəşin açıqlaması aydın var. Aydındır, bilirəm. Dərhal bu komanda çox məşqçilərdə də var da bu. Həmişə məşqçilər rəqibi tərifləyirlər. Tərifləsinlər, sağ olsun tərifə görə, amma haqlıdır. Yəni Azərbaycan komandası xüsusən Dibiazin dövründə çox gol buraxmayıb. Mən onu xatırlamam böyük hesablı məğlubiyyətimiz və Serbiya kimi, Portuqaliya kimi komandalardan dirəniş göstərə bilib. Düz o, hər ikisi də yarımcan oynayıblar. Yarımcan o mənada ki, yəni tam güc qoymayıblar. Serbiya yorulmuşdu Portuqaliya oyundan sonra, səhv eləmirəmsə. Sonra bizlə oynadı, yorğun idi. Portuqaliya da o qədər bəlli məsələdir ki, favorit qrupda Azərbaycanla tam güc sərf eləməyə ehtiyac da yox idi. Burada bir turne məsələsi var. Türkiyədən sonra Belarusiya və Moldova. Mən elə hesab edirəm ki, bu üç oyunun yoxlama oyununun Azərbaycan millisinin artıq tamamilə hər hansı bir seleksiya planları varsa artıq burada bitirmək olar. Ondan sonra şəxsən mən hesab edirəm ki, Dibiazidən daha çox tələb eləyə bilərik ki, artıq sənin hər hansı bir seleksiyan ehtiyac yoxdur. Yəni zaman kifayət qədər keçdi, şərait də kifayət qədər oldu. Artıq nəyin varsa, nə seçmisənsə, fəlsəfən nədirsə onu bizə göstər. Bir də xatırladaq ki, bugün Alanya şəhərində, Bakı vaxtı ilə saat 21-də Türkiyə-Azərbaycan komandalarının yoxlama görüşü keçiriləcək. Milli komandamıza uğurlar arzulayırıq və daha sonra qeyd etdiyimiz kimi artıq milli komandamızın Moldova və sonraki günlərdə iyunun 6-sına qədər Belarus komandaları ilə yoxlama görüşləri olacaq. Keçək digər mövzularımıza. Həftənin ən önəmli mövzularından biri futbol üzrə Azərbaycan Kubokunun sahibinin müəyyən olunması ilə bağlı oldu və Masazır Qəsəbə stadionunda keçirilən görüşdə Azərbaycan futbol tarixində ilk dəfə Masazırda keçirilən oyunda Keşlə və Sumqayıt komandalara qarşılaşdı. Sumqayıtın hesabı açmasına baxmayaraq, hal-hazırda siz həmin qolu da gördünüz. Sumqayıtın hesabı açmasına baxmayaraq, Keşlə bu oyunda əzimkar qələbə qazandı, 2-1 hesabı ilə qalib gəldi və tarixində ikinci dəfə Azərbaycan kubokuna layiq görüldü. Elçin bu oyun haqqında və Keşlənin Avrokubok yolu ancaq kuboku qazanmaqdan keçirdi və Keşlə də bu, belə deyək, buna nail oldu. Amma layiq idimi ümumiyyətlə və bu oyun haqqında düşüncələri? Ümumiyyətlə, finaldakı tərəflərin finala çıxışı nə qədər layiq idilər, bu müzakirəyə açıq mövzudur və biraz da təsadüf oldu. Təsadüfün yanında həm də biraz da təəccüb də var. Çünki biri Sumqayıt Qarabağ məğlub eləyib finala çıxdı. Digəri Keşlə bir qədər gözlənilmədən yenə də, yəni aşağı yuxarı necə Sumqayıt Qarabağ məğlub edəcəyi gözlənilməzdi. Mənə elə gəlir ki, Keşlənin də Zirəni məğlub edəcəyi gözlənilməzdi. Çünki çempionatdakı oyunlar, komandaların çoxlu burada komponentlər var. Ən az öz meydanında hər halda uduzmuşdu ilk oyunda, ilk qarşılaşmada. Bu baxımdan final mənim üçün gözlənilməz idi və Azərbaycan çempionatı adama belə qəribə gəlir ki, yəni bu qədərmi zəifləyib, deyim, bu iki komanda çıxır. Keşlə çempionatın sonuncusu idi, amma Azərbaycan kubokunu götürdü. Yəni çox qəribə bir tendensiya. Dünyada belə hallar olubmu, olmayıb mı? Mən çox araşdırdım, hələ mən tapa bilmirəm. Amma mütləq ki, olub və 100 milyondan bir bəlkə olub. Bu baxımdan Azərbaycan... Bu aşağı divizyon təmsilçisi əgər gəlir arsa ölkələrdə, İngiltərənin özündə, hansısa yarım finala qədər, hətta finala qədər gəlirsə... Bu dünyada yalnız İngiltərədə baş verir, yəni bunu xatırladaq. Başqa heç bir yerdə baş vermir. Ən azından baş verirdi. Gələ bir başa oyuna, Sumqayıt bu oyunda özünə bənzəmirdi. Düşünə bilərik ki, üçüncü yerlə Avrokuboka vəsqə qazandığı üçün burada demotivasiya olmuşdu və biraz yorğunluq vardı. Bunu düşünə bilərdi, amma məsələnin bir tərəfi də var ki, Sumqayıt ikinci dəfə kubok finalında uduzacaqdı ki, hansı ki uduzdu. Burada eyni məşqçiyə uduzdu. Bəli, Ayxan Abbasov eyni qəbələdə olankən Sənana uduzmuşdu. Burada da Keşlədə uduzdu. Bu statistikada, məsələn, mən predmetik tərəfinə baxmaq istəyirəm. İnanmıram ki, Sumqayıtda demotivasiya rolu oynadı. Amma belə baxanda Sumqayıt heç özünə bənzəmədi bu oyunda. Yəni, gördüyümüz, alışdığımız mövsüm ərzində bir saldo vardı. O komandaya bənzəmirdi. Rəhim Sadıqovun əlinə düşən 200%-lik biri, ümumiyyətlə 200%-lik qol şansı idi ki, qəribə gəlir ki, Rəhim bundan yararlana bilmədi. Keşlənin məğlub durumdan qalibə keçməsi, yəni ümumiyyətlə Azərbaycan kuboklar tarixində nadir hadisədir bu və Keşlənin özünün bu ilki mövsümündə də nadir hadisədir. Qəribəliklər burada çox idi. Qaldı ki, yəni qalibi təbrik eləyərlər, mən Keşlənin ciddi klub kimi təbrik eləyə bilmirəm. Yəni baxacaqsınız, yay mövsümündə yenə də komandanın yarısı gedəcək.
Bəli, artıq indi, hətta indidən məlumatlar gəlir ki, klubun büdcəsi yarı-bayarı azaldılıb. Hətta klubda olan nəinki futbolçuların, işçilərin belə maaşları azaldılacaq. Bu haqda çox ciddi informasiyalar var və çox təəssüf ki, yenə də idman yönlü yox, işçi bazasına zərbə dəyir. Hansı ki, klubun yükünü çiynlərində daşıyan adamlar var orada. Onların maaşı azaldılır. Çalışırlar ki, oradan, buradan qısıtlasınlar xərcləri, versinlər, futbolçu transfer eləsinlər. Çünki futbolçu transferi çox pul aparan şey, təbii. Və keçək, çünki həddindən artıq transfer dövrü yeni başlayıb deyə klublar həddindən artıq köklənə bilər transfer məsələlərinə və xəbərlər də kifayət qədər çoxdur. Artıq indidən növbəti mövsümün planları gedirik. Başlayaq Neftçidən. Neftçi çempion olduqdan dərhal sonra heyətinə əl gəzdirməyə başladı və ilk ayrılıqlar Neftçidə baş verdi. Hal-hazırda Sportalazın xəbərini sizə təqdim edirik. Klubun baş məşqçinin verdiyi məlumata görə əvvəlcə təbii ki, Keisuke Honda, Əhməd Əhmədov və René Alvesle yollar ayrılıb. Burada daha çox, bəlkə də bir qədər təcrübli gəldi Əhməd Əhmədov. Çünki bundan bir gün öncə qol vurdu, hətta çoxlar hesab edirdi ki, o qalacaq komandada bu qolu ilə ən azından. Amma Əhməd Əhmədov dərhal göndərildi. Honda onsuz da gözlənilirdi, hətta René Alves də əvvəlcədən. René Alves bu mövsüm ümumiyyətlə mən oynadığını xatırlamıram. Samir Abbasov onsuz da ondan aylar əvvəl narazılığını dilə gətirmişdi açıq-aşkar. Hiss olunurdu ki, komandada qalmayacaq. O aydın məsələ idi. Qeyd etdiyiniz kimi, Əhmədin qalacağı gözlənilirdi. Çünki finalda tək qolun sahibi oldu. Düzdür, icarəyə götürülmüşdü və Samir Abbasovun tam ürəklə onu bəyəndiyi də belə rahat deyə bilmirdik. Göstərə bilməyib ən azından gələndən bəri. Zədəsi oldu və s. məsələlər oldu və tam formada olmadığı da göründü. Honda'nın isə bəlli məsələdir ki, layihə məsələsi idi. Honda'nın gedəcəyi əvvəldən bilinirdi və onu saxlamaq üçün kifayət qədər böyük vəsait lazımdır. Mənə elə gəlir ki, Neftçidən bu üç gediş son olmayacaq, mən deyilə son olmayacaq. Gözlənilədir bu üç gediş və bu da son deyil. Ən azı yenə də üç gedişdə mümkündür olsun. Çünki Samir Abbasov özü də bildirib ki, yeni futbolçular gələcək və elə Samir Abbasovdan ümumiyyətlə çempionlar yedilik arasında uğur qazanmaq istəyirsə bu komanda, heç olmasa bir mərhələ adlamaq istəyirsə, heç olmasa yəni bunu xüsus edilmək. Ən azından 3-4 səviyyəli futbolçu gəlməlidir. Çünki Çempionlar Liqasının indiki siklı çox çətindir və səviyyə də xeyri artıb. Neftçinin reytingi az olduğuna görə çox güclü rəqiblər düşəcək. Bəli. Elə transfer mövzusunu, Neftçidəki transfer mövzusunun davamı olaraq Samir Abbasovun bir açıqlaması var. Rejissorumuz hal-hazırda onu ekranlara gətirir. Bu Cesar Mezzacolli ilə bağlıdır. Əlbəttə, Cesar Mezzacolli dünən verdiyi açıqlamada baxmayaraq ki, bildirib ki, Zaura Xundov onun komandada qalmasını istəyib, hətta bir ata-oğul münasibətləri olduğunu deyib. Amma məndə olan məlumata görə Cesar Mezzacolli artıq Neftçi ilə müqavilə bağlayıb və hətta müqavilənin məbləbi ilə bağlı müəyyən məlumatım da var. Bu barədə bir qədər sonra hələ ki Samir Abbasovun açıqlamasından stat gətirim. Onun transferində şəxsən özüm maraqlayan, çox danışmaq istəmirəm. Söhbət Cesar Mezzacolli-dən gedir. Oyunçuya və onun komandasına haqsızlıq etmiş olaraq, onların da bütün fikri bu ölkə kubokunun finalından öncə alınan açıqlamaydı. Ölkə kubokun finalındadır, həm oyunçunun, həm klubun. Hələ ki gözləyə futbolçu öz oyununu oynasın, komandası əziyyət çəkib finala vəzifə qazanıb. Və daha sonra başqa sözlər var, amma Cesar Mezzacolli bizim maraq dairəmizdədir və mənim istədiyim oyunculardan biridir. Nə ondan, nə də klubundan cavab gəlib. Biz də onlara başa düşürük, sadəcə azarkeşdən narahat olmuşlar deyə bunu deyirəm, açıqlamaya da bilərdik. Yəni, birbaşa özünün transferində maraqlı olduğunu bildirib və keçək indi o bir qədər öncə qeyd etdiyim məsələyə. Bəli, məlumatlar var, baxmayaraq ki, Cesar Mezzacolli hələ ki, iki başlı danışır, amma demək olar ki, 90% Neftçi ilə müqavilə bağlayıb və müqavilənin etta maliyyə şərtləri də tam dəqiq olmasa belə, yəni $250,000-lıq müqavilə bağlayıb, amma keçilədə səhv etməmsə 150 min civarında vacib alırdı. 90% ehtimalının üstündə biraz da faiz gələ bilərsiniz, çünki rahatlıqla burada futbol presi bir foto kimi vermək olardı. Dünən biz bu haqda informasiya dərc eləmişik ki, bu məsələ bitib, yəni rəsmən açıqlanması qalıb. Mezzacolli-nin əgər baş məhçi bildirirsə ki, çox istəyirəm, mən inanıram ki, həm Keşlə ilə Neftçi arasındakı rəhbərlik səviyyəsində münasibətlər yaxın olduğuna görə hər hansı bir etirazı gözləmirəm, dirənişi gözləmirəm. Düzdür, Mezzacolli Keşlənin vuran ayağı düşünən beyni idi bir futbolçu olaraq. Amma verilən məbləğ, mənələ gəlir ki, Keşlənin o məbləğə, Neftçinin Mezzacolli üçün ödədiyi məbləğə iki futbolçu götürə bilərlər deyə o baxımdan inanıram ki, onun gedişinə razılıq verə bilərlər. Hətta Keşlədəki Rəhman Hacıyevin də Neftçiyə geri dönüşü gözlənilir və s. və ilaxır. Cabir Əmirlinin belə geri dönüşü haqqında informasiyalar vardır. Mən səhv eləmirəmsə, bura soyuq yanaşdı
baş məhçi. Amma burada Mezakoli Neftçi keçidi haqqında bir mənalı düşünmürəm. Düzdür, xeyli insan düşünür ki, Mezakoli çox lazımlı bir futbolçudur. Xüsusən də cinahdan reydləri var, sürəti var, vuran ayağı var, bitiriciliyi var qəribədir. Yəni, yarım müdafiəçi olsa da, cinah futbolçusu olsa da bitiriciliyi də var. Amma mənə elə gəlir ki, o elə tip futbolçulardandır ki, yəni orta səviyyəli komandalarda uğurlu ola bilər. Neftçidə bu, mən üçün təcrübəli. Yəni biraz sual altındadır. Tək sənin üçün deyil, hamımız üçün, tək mətbuat üçün yox. Hətta azarkeşlər üçün belə bu sosial şəbəkələrdə də kifayət qədər. Yəni Çempionlar Liqasına mərhələ adlamaq istəyən komanda baş məhçi belə bəlağət. Yox, onu demək istəmirəm. Yəni bəlağətli bir şəkildə Mezakolini götürür, sanki belə bir böyük uğurmuş kimi danışırsa. Azərbaycan səviyyəsində yəni oynayan. Yəni Çempionlar Liqasında uğurlu olmayacaq. Yəni uğurlu olmaq istəyən komanda üçün mən biraz daha səviyyəli adlar gözləyirəm. Və Neftçidə bir yeni müqavilə də var. Ömər Buludovla Neftçi müqaviləni yeniləyib və növbəti 3 il ərzində Ömər Buludov Neftçidə çıxış edəcək. Bax, bu hesab edirəm ki, çox düzgün bir addımdır. Ömər Buludov son illərdə Neftçinin heyətindən yetişən ən belə deyək istedadlı futbolçulardan biridir və ona görə də belə bir futbolçunun finalda da yadındadır bir şansı olmuşdu. Bəli, bəli. İstifadə edə bilməmişdi. Milli komanda səviyyəsinə qədər hətta yüksəlmişdi, yüksəlib. Ona görə də Ömər Buludovdan müqaviləni artırmaq çox düzgün addım idi fikir. Əlbəttə, xüsusən də Samir Abbasovun gəlişindən sonra Ömər Buludovun formasında yüksəliş gözlə görünəcək həddədir. Finaldakı o gol olsaydı, o Ömər Buludovun karyerasının qolu olacaqdı. Çox yaxşı fiziki formanı yaxalayıb və bu formanı əlində saxlasın ki, inanıram, Samir Abbasov biraz disiplində sərt rejimi olan məşqçilərdəndir və inanıram ki, Ömər Buludovun geriləməsini gözləmirəm. Belə də biz həm də milli üçün yeni bir cinah futbolçusu qazanmış olduq. Mənə maraqlıdır ki, o cinaha Neftçidə kifayət qədər gələn gedən olsa da Ömər Buludov sınmadı orada. Yəni o xarakterə görə Əməri təbrik edirəm və fiziki formanı yaxaladığı ki, bu temp var. Bunu daha da inkişaf etdirsin, onda o potensial var. Yəni 5 Azərbaycanda atletik futbol oyna bilən güclü bir futbol idmançı varsa, onlardan biri məncə Ömər Buludovdur və öz üzərində bu ciddiyyətlə çalışsın. Hətta millidə gələcəkdə əsas heyətdə də yerini möhkəmlədə bilər. Çox gözəlləndirilən bir addım. Yəni o sənin qeyd etdiyin bütün o keyfiyyətlər onda var. Bu mənada sənin fikirlərinlə razılaşıram. Keçək Qarabağa. Qarabağ çempionluq mübarizəsində Neftçiyə məğlub olduqdan sonra Qarabağda transfer çalışmalarına başlayıb və ilk öncə təbii ki, bütün diqqət Qarabağın yerli oyuncularla yönəlib. Bu da səbəbsiz deyil, çünki nə az nə çox, düz 10 futbolçunun komanda ilə müqaviləsi başa çatır. Hətta onlardan çoxunun yaxşı təklifləri olduğu da bildirilir. Həmin oyunculardan artıq 3-ü ilə Qarabağ yeni müqavilə bağlayıb. İlk öncə kapitanla, daha 2 illik Maksim Medvedevlə müqavilə imzalanıb. Maksimin, burada qeyd olunur ki, Maksimin ciddi təklifi yox idi, amma mən buna inanmıram ki, belə bir futbolçunun ciddi təklifi olmasın. Yox, Qarabağdan ciddi təklif bəlkə demək istəyirlər. Qarabağdan ciddi təklif, o ola bilər. Çünki məbləğ məsələsi var burada. Yəqin ki, həmin pulu başqa bir komanda vermək istəməyib və maaşı da eyni qalıb mən bildiyimə görə. Və digəri Bədavi Hüseynovdur. Bədavi Hüseynovda artıq şəkil də var Qarabağın rəsmi saytından. Bədavi Hüseynovda 2 illik müqavilə imzalayıb. Bir xoş cəhət var ki, Qarabağ artıq yəni klublarımızdan Qarabağ ilk dəfədir ki, xüsusilə də yəni 2 və daha çox illik müqavilələrə imzalanır. Özü tək yerli oyunçularla yox, legioner oyunçularla da. Və Elvin Cəfər Quliyevlə də müqavilə imzalanıb. Bu artıq bugün bəlli oldu. Elvin Cəfər Quliyev də Qarabağla müqaviləsini uzadıb. Qalır digər oyunçular, yəni onlarla da razılaşmaq ən azından asan olmayacaq. Çünki arasında legionerlər də var. Bəli. Bədavinin haqqında Şenol Günəş çox müsbət fikirlər bildirib və hətta öz komandasını görmək istədiyini vaxtı ikən bunu da açıqlayıb və Bədavi Rəşadın yoxluğunda Qarabağın müdafiəsinin mərkəzində elə sığorta sayılır. Ən təcrübəli hazırda Qarabağda ən çox oynamış 2-3 oyunçudan biridir. Maksimin Qarabağda qalmasını mən elə biləm ki, ciddi təkliflər olsa belə o Qarabağda özünü çox rahat hiss etdiyinə görə mümkündür ki, aşağı yuxarı, biraz yuxarı məbləğ də olsa belə, mən elə biləm ki, Maksim getməzdi. İllərdir Qarabağdadır və mən səhv etmirəmsə, Qarabağda hazırda ən çox oynamış. Artıq bu klubun sanki simvollarının da bilinəcək. Bəli, hazırda ən çox oynamış futbolçu titulunu əlində saxlayır. Mən ümumiyyət hesab edirəm ki, Maksim bu yaşda, düzdür, elə çox yaş sayılmır müdafiəçi üçün, amma həmişə formasında sabit qalıb, bacarıb, zədələri çıxmaq şərtindən mən Maksimdə hər hansısa bir vaxtda
eniş görməmişəm. Çox intizamlı bir idmançıdır. Qarabağın klub fəlsəfəsinə, Qurban Qurbanovun bir komandadakı düşüncəsi, idarə etmə fəlsəfəsi necədirsə, ona ən uyğun olan adlardan biri və birincisi deməyə gəlir Maksim. Ona görə də yeni futbolçularla müqavilə bağlanarkən elə ilk olaraq onunla bağlandı. Həm klub onu istədi, komanda başına ki. Simvolik də ola bilər də, kapitanla müqavilə bağlandı, digər futbolçular da bundan nümunə götürsün. Həm də onun bu baxımdan ki, həm özü də Qarabağda qalmağı istəyərdi. Çünki İnanmıram ki, Maksim bundan sonra hansısa bir komanda geçsin, bu Qarabağdakı qədər özü rahat hiss eləsin. Elə futbolçular var da, Elçin. Elə futbolçular var ki, misal üçün, onlar sanki bir klubda oynamaq üçün dünyaya gəlirlər. Buffon, Totti, Buffon və s. çoxlu adlar saya bilərik biz. Maksim də aşağı yuxarı artıq Qarabağlıdır da, yəni. Cəfər Quliyevlə bağlı da onu qeyd eləmək istəyirəm ki, o da haqq eləyir müqaviləni. İcarədən qaytarıldı, Sumqayıtdan və icarədən qaydandan sonra Qurban Qurbanovun ən çox güvəndiyi... Xeyli inkişaf edib. Baxmayaraq ki, cinahda orada geriyə səhvləmirəmsə var idi. Bayaq qeyd etdim, Ömər Buludov üçün müsbət məqamları, eyni ilə Elvin üçün qeyd edə bilərəm. Yenə də onun da perspektivi kifayət qədərdir, daha çox artıra bilər və millimiz üçün nə yaxşı ki, qazanılan idmançılardan, adlardan biridir. Qurban Qurbanovun rəhbərliyi altında Elvin həm özünü tapdı, həm də xeyli inkişaf elədi. Finalda Udusallar, final nə idi? Qızıl oyunda Udusallarda mən hesab biləm ki, 3 ən fəal futbolçular meydanda biri də Elvin idi. Və o Qarabağda qalmağa layiq adlandı. Və əlbəttə ki, bütün bu sadaladıqların həm Ömər Buludovla Elvin Cəfərquliyev bağlı bizim milli komandamızın ilk öncə xeyrinədir ki, bəli, bizim komandamız üçün bu oyuncular yetişir və yetişməlidir. Keçək Zirəyə. Zirə fikrimcə hazırda transferdə Sabahla birlikdə ən fəal klubdur. Və Zirə ilə bağlı ilk xəbər düzdür, komandadan gedən futbolçularla bağlı oldu. Bu barədə xəbəri diqqətinizə çatdıraq. Rəsmi saytı vasitəsilə Zirə 5 futbolçu ilə yollarını ayırdığını bildirdi. Bunlar kimdir? Kərim Diniyev, Lazar Georgievic, yarımdavəçilər Ruslan Qurbanov, Tural Bayramlı və hücumçu Klesiya Bauk. Bunlardan, bu oyunçulardan Bauk bir qədər mənə çox. Eynən. Necə ki, təmkinin geri qayıdışı biraz qəribə gəldi mənə, inanmırdım. Elə sanki gözləmirdim, biraz inanmırdım. Təmkin xəbərini bir qədər sonra çatdıracaq. Təmkin, Bauk'la bağlı onu deyə bilərəm ki, Bauk əsas oyunçuydu. Komandanın hərəkətə gəlməyi, sürəti artırmağı üçün əsas hərəkət verici qüvvə Bauk idi. Mənim aralıdır ki, Rəşad Sadıqov bəlkə ondan daha yaxşı ad tapıb deyə ondan yolları ayırdı. Başqa elə bir səbəb görmürəm. Yəni, belə Lazar Georgievic kimi məncə ciddi kobud səhvləri olmadı ki, deyim ki, ona görə ayrıldılar. Ruslan Qurbanovun gedişi də gözlənilən idi. Çünki çox əsasiyyəti düşmürdü. Bir qədər Tural Bayramlı, çünki Rəşad Sadıqov o vaxt ilə ilk əvvəlki oyunlarda çox güvənirdi ona, yəni gənc oyuncuya. Eynən, yəni yenə deyirəm, yəqin ki, hücuma meyilli daha qabarıq adları götürür Rəşad. Elçin, mən də elə gəlir ki, həm də Zirə iddiasını artırır. %100. Gələn il Zirə artıq ola bilər ki, çempionluğu oynayacaq və bu transferləri də, çünki Rəşad Sadıqovun biz bir-iki iddiası var. Və klub da bu iddiayla uzlaşmağa çalışır. Haşiyə çıxın, burada Rəşad Sadıqovla bağlı bir məqam qeyd eləmək istəyirdim. Mənə elə gəlir ki, əslində Zirənin Avrokuboka elə Rəşad Sadıqovun baş məhçiliyinə ilk mövsümdəcə düşməməsi həm o komanda üçün, həm də Rəşadın özünün gələcək karirası üçün həm də bir fayda oldu. Niyə? Çünki ilk ilindəcə belə uğur qazansaydı, istər-istəməz baxmayar ki, Rəşad Sadıqov çox intizamlı bir xarakterdir. Bir boşalma mümkün idi. Həm komanda üçün, klub üçün, həm də komanda Rəşadın bir baş məhçi kimi özü üçün. Məncə bundan sonra papağı qarşısına qoyub, kifayət qədər ciddi götür qoyular eləyəcək ki, artıq bu qərarlardan da görünür. Radikal dəyişiklər eləyir ki, artıq gələn il hətta çempionluğa mübarizə aparacaq. Zirə bu illər, məsəl üçün, biz deyirdik ki, Avrokuboklar uğrunda baxmayaraq ki, mövsümün əvvəllərində ikinci yerdə idi, Qarabağla çox yaxınlaşmışdı, sonra düşdü üçüncü yerə və sabit əlində saxladı. Amma son 10 oyunda komanda özünə bənzəmədi, bəlli bu müzakirə eləmək səbəblərini, özündən asılı olmayan səbəblər daha çox idi. Ona görə də mən hesab edirəm ki, bu mövsüm itirilmiş yox, yarı-bayarı qazanmış mövsümdə həm də. Keçək Zirə ilə bağlı digər xəbərə, təbii ki, əsas xəbərlər komandaya gələnlərlə bağlıdır və iki transfer təbii ki, bu həftə hamını təəccübləndirdi. Onlardan birinci Təmkin Xəlilzadə ilə bağlıdır, həmkarım bir qədər öncə məni qabaqladı. Təmkin Xəlilzadə artıq bildiyiniz kimi Sabahdan ayrılıb Zirəyə keçdi. Sabahdan ayrılacağı dəqiqləşmişdi, amma Zirəyə keçidi bir qədər təəccüb doğurdu, çünki hamı Neftçinin adını çəkirdi Təmkin Xəlilzadə ilə bağlı. 27 yaşlı yarım müdafiəçi klubla müqavilə bağlayıb, 2 illik müqavilə imzalayıb. Digər transfer isə Mehdi Cənnətov. Bax, bu xəbər əsr şok effekti yaratdı. Mehdi Cənnətov millimizin qapçısıdır, çox perspektivli deməzdim, artıq istedadlı bir qapçıdır, milliyə qədər yüksəlib.
Sumqayıtın belə deyək, o köklü heyətində əsas oyunçulardan biri idi və Zirə bu futbolçunu da heyətinə qatmaqla mənə gəlir ki, iki çox önəmli futbolçu qazandı. Birinci təmkinlə bağlı qeyd edirik. Təmkinin Samir Abbasovun bayaq biz bəhs elədiyimiz həmin müsahibədə Samir Abbasov təmkin mövzusunu bağlayaq demişdi və mən artıq təxmin etdim ki, yəqin o danışıqlar alınmayıb. Çox maraqlıdır ki, əgər təmkinlə danışıqlar var idisə, o Neftçi deyil Zirəyə niyə keçib? Burada sual işarəsi. Mənə elə gəlir ki, yəni bu xam təhlildir. Tam ciddi təhlil edə bilməmişəm. Çünki informasiya kifayət qədər deyil. Mənə elə gəlir ki, burada yəqin Rəşad Sadıqov amili rol oynayıb. Çünki təmkin harda yetişdi? Haranın getirməsidir? Qarabağın. Həmin dövrdə Qarabağdan icarəyə səfərləməsi getmişdi Zirəyə, sonra qaldı Zirədə, oradan sonra transfer olundu digər klublara. Və karyerasının ən uğurlu dönəmini Zirədə keçirmişdi. Ən yaxşı dönəmini. Və mənə elə gəlir ki, burada Rəşad Sadıqovun amili rol oynasa da, eyni zamanda təmkin əgər özü də seçim eləyibsə Zirə ilə bağlı çox doğru qərar verib. Çünki birisi təmkin elə bir xarakterlərdəndir, elə bir idmançılardandır ki, o baş məşqçi ilə kommunikasiyası sıx olmalıdır. Və onun tabeliyi altında olmalıdır. Yəni belə necə ifadə edeyim? Yəni bütün sərt tapşırıqlarını da belə deyim, hətta bəzən kobud ifadələrini də qəbul eləməlidir ki, yəni tabi olsun, öz üzərində çalışsın, orada bütün imkanlarından özünü aça bilsin o komandada. Bu da Azərbaycan çempionatında hazırda iki adı varsa, biri də Rəşad Sadıqovdur ki, təmkin onun rəhbərliyi altında getməyə qərar verib və yəqin ki, özünü daha orada rahat hiss eləyəcək. Mənə görə də Neftçiyə nisbətən Zirəni seçmək daha uğurlu addım idi. Baxmayaraq ki, yəni Zirədə o əsas heyətdə oynamaq şansı daha çox. Çünki sabahda təmkin xeyli belə bir siz necə eniş yoxuşlar yaşadı. Və səncə özü mü getmək istədi sabahdan, yoxsa sabah rəhbərliyi onu göndərdi? Yəni bu çox ciddi sualdır, çox çətin sualdır. Məni ən çox narahat edən budur. Maraqlandıran budur. Narahat edən yox, maraqlandıran, narahat edən. Narahat edirlər, çünki yenə də təmkin millinin oyunçusudur. Yəni onun nə qədər yaxşı bir komanda oynaması vacib bir məsələdir. Amma Ramin Quliyev, mən dəqiq deyə bilərəm ki, təmkini istəyirdi. Orada bəlkə də maliyyə məsələləri də rol oynaya bilər. Amma sabah da ən azı Zirədən işlə maliyyə cəhətdən geri qalır. Sabah barədə danışacağıq biz. Yox, o baxımdan ki, deyirəm, bəlkə daha ödənişli futbolçulardan imtina etməkdədir. Çünki bildiyimiz Şeydəyev də mən mövzularda var. Şeydəyev də artıq orada aralana bilər. Bəli, Şeydəyev də çox çuman gedəcək. Bu barədə bir qədər sonra... Mehdi Canatovla bağlı qeyd edeyim. Buyur, qısaca xahiş edəm. Hündür boyu olub, çevik olan qapıçılar çox azdır dünyada. Azərbaycanda ümumiyyətlə demək olar ki, son illərdə belə bir ada rast gəlməmişik. Biraz kamranı çıxmaq şərtilə də. Səlahiyyət də o qədər ola bilmədi hündür boyu olsa da. Mehdi Cənnətov bu baxımdan çox yaxşıdır. Amma Mehdi Cənnətovun həm zahiri görünüşcə səlahiyyətə oxşarlığı var hiss eləmişsiniz. Bəli, bəli. Çox oxşarlar zahiri cəhətdən. Və keçək Səbailə. Səbailə bağlı bir xəbərimiz var. Səbailə təbii ki, əsas məsələ maliyyədir. Çünki klubun hələ də tam vəziyyəti necə olacağı bilinmir. Yəqin ki, çempionatı təbii ki, iştirakını davam etdirəcək, ancaq nə ilə? Cavan futbolçularla, gənclərlə, yoxsa başqa cür? Hal-hazırda gələn xəbərlər budur ki, heyət iddialı olmayacaq. Çünki 3 futbolçu komandadan gedib artıq, bugün də informasiya verildi. Florian Kadri, Hendrik Ekştein və Milovan Petrovic. Hətta bunlara Ürfan Abbasov da qoşulacağı deyilir. Çünki Ürfan Abbasov da maaşının azaldılmasına razılaşmayıb. İki futbolçu ilə danışıqlar davam etdirilir. Hətta Hendrik Ekştenə də səhv etməmsə təklif olunub. Yəni maaşları azaldılmasına razı olacaqlar ki, onlar komandada qala bilərlər. Səbail də vəziyyət elədi ki, orada elə oyunçular qalacaq ki, belə sözün pis mənasında çıxır, amma mən yaxşı mənasında istərdim anlasınlar. Heç kimə lazım olmayan futbolçular Səbaildə oynayası olacaq yenə də. Keçən ildə aşağı yuxarı eləyib. Yəni, heç kimə deyəndə ki, digər klublara lazım olmayan. Yəni, transfer bazarlığında, biraz dərindən açacaq bu ifadəni, yəni transfer bazarlığında alış-veriş bitəndən sonra ortada qalan, anlaşa bilməyən və yaxud kiməsə o mənada lazım oynayan idmançılar Səbaildə oynayası olacaq. Çünki elita komandasıdır. Burada oynamaqdır, yəni maaş az olsa belə, o futbolçular özlərini göstərmə baxımından faydalıdır. Necə ki, Amil Yunanov kifayət qədər özünü göstərdi və mən elə bilirəm ki, hansısa komandalarımız, daha iddialı komandalarımız onu istəyərlər. Aşağı yuxarı maaşda, məsələn, Əfran tipli futbolçular var ki, qrup çağında belə komandalarda... Rauf Əliyevin özü, Kamran və s. Amma Səbailin yaşayıb yaşamayacağı çox kobud bir sualdır hətta, iri bir sualdır. Mən elə bilirəm ki, Afvanın funksionerləri, ki, hansı ki, Səbailin yaşamasında artıq demək olar ki, 99% büdcəni Sokarın vasitəsində Afva ayırır. Görüşmələr olub, belə xəbərlər var. Avtomobil Acıyev qalmağa razı qalır. Hətta rəsmi olaraq müşahidə şurası təsdiqlədi də onu baş məhsə kimi.
Mən elə bilirəm ki, Avtomobil Hacıyevin orada qalması bu şərtlərindən bu klubun böyük uğurudur. Çünki başqa elə bir yaxşı futbol oynada biləcək və o şərtlərlə qala biləcək baş məşqçi Azərbaycanda mən görmürəm. Ona görə də Avtomobil Hacıyev belə bir həm də yaxşılıq eləmiş oldu bu komanda qalmaqla. Görək hələ bu il neyəcəklər. Yəni belə komandaların haqqında çox danışadı. Bilmirəm, çünki danışdıqca aqressiya artır. Komanda haqqında çox sözlər işlətməli olur. Çox təəssüf ki, biz bax Azərbaycan futbolunda belə komandalar haqqında belə danışmaq məcburiyyətindəyik. Son 3 mövsümdə çox sürətlə enir, hansı ki bu komanda Azərbaycan millisi üçün Avropa liqasında təmsil etmiş bir klubdur. Amma bizdə çox olub belə hallar. Hətta yaxşı çıxış Avropada çıxış etmiş. Qrup mərhələsində oynamış. Neçə qat Azərbaycan Çempionları Kubokunun qalibi, Kəpəz kimi komanda hazırda yoxdur. Yox, heç uzağa getməyə. Qrup mərhələsində oynamış, 2 dəfə qrup mərhələsində oynamış Qəbələnin belə halı aşağı-yuxarı Sabahdan fərqlənmir. Bəli. Və keçək Sabaha. Çünki Sabah da transferin hal-hazırda ən fəal klublarından biridir. İlk xəbər Kevin Kupembanın Sabahdan getməsi ilə bağlıdır. Kevin Kupemba Sabahla yollara ayrıldı və rəsmi saytı vasitəsilə də bildirdi. Vaxtı ilə Kupemba Azərbaycanda Rəvanda da oynayıb, sonra Sabahilda. Sonra Sabahilə gəldi, Sabahilə və Sabahildən də keçmişdi Sabaha. Və yeri gəlmişkən yaxşı oyunçudur, yəni. Niyə onda hər o zaman an gol vəziyyəti yaradıb? O zaman bəlkə Sabah da sabit oynaya bilmirdi. Sabit oynaya. Və zədəyin meylidir. Çox zədəyin 2 dəfə zədələndi, sabit oynaya bilmirdi. Yəni ki, bütün bu amillərin rolu var. Amma çox şey maraqlıdır ki, yəni, oynadığı oyunlarda qol vurdu. Yəni, çox az oynasa da qol vurdu. Çox xeyif ki, yəni, zədələndi bu oyuncu. Sabahın böyük inan bəslədiyi, Sabahildəki karyerası kifayət qədər yaxşı alınmışdı. Uzaq rəvan tarixi də kifayət qədər faydalı bir futbolçu kimi özünü onu bir üzə verdi. Mən elə bilirəm ki, Kubembanın Azərbaycan çempionatında istəyəcək komandalar var. Lazımlı yetərincə də tanıyır buranı Azərbaycan futbolu. Zədəyə meyilliyi nəzərə almasaq yəni. Zədəyə meyilliyi biraz risklidir. Hər komanda belə futbolçunu heyətə götürməyə meyilli olmur. Risk eləməyə sevməyən komandalar, xüsusən də iddialı komandalar biraz belə futbolçulardan qaçırlar. Və bir qədər öncə sənin də elə məni qabaqlayaraq dediyin bir xəbər. Ramil Şeydayev böyük ehtimalla Sabahdan ayrılacaq və bu barədə artıq internet resurslarımızda məlumatlar çıxıb və Sportal Azan xəbərində də bu qeyd olunur. Bildirilir ki, özü şəxsən müqaviləni uzatmaq istəməyib. Yəni, bu komandadan gəlməyib bu təşəbbüs. Əlbəttə, milli komandanın oyuncusudan azından Sabah saxlamaq istəyərdi. Özü getmək istəyir və səhv eləmirəmsə, Krilya Sovetov onu qaytarmaq istəyir. Krilya Sovetov biz bir iki kubokun qalibi oldu. Növbəti mövsüm Rusiya Premier Ligasına qayıtdı. Səhih olmayan məlumatlara görə onu Avropada da istəyirlər və özü də Avropaya daha çox istəyir. Yəni, məsəl üçün, Avropadakı ortabab təkliflər belə olsa... Avropa təcrübəsi olub da, Slovakiyada oynayıb. Jilinada o qədər uğurlu olmasa da olub elə bir təcrübəsi. Mənə gəlir ki, Avropada onu istəsələr, Krilya Sovetov real təklifindən imtina edib ora gedəcək. Ümumiyyətlə isə Şeydayev son oyunlarda, xüsusən Ramin Quliyevin baş məşqçi təyinatından sonra xeyli yüksəldi. Milli komandaya artıq indi daha inamlan çağırılır və son turlarda 3 gol da vurdu. Yəni, kifayət qədər məhsuldarlığı artdı bu futbolçunun. Məncə, Sabahın ən ödənişli futbolçusudur və Sabah onu saxlayarsa da 100 ölçü bir biçməlidir. Yəni, kifayət qədər məncə bahalı bir futbolçu, 350-nin üzərində bir məbləğdir. Yəni, ondan az deyil. O qiymətdə Avropadan kifayət qədər məhsuldar futbolçular da gətirmək. Ən azından elə iki, elə sən dediyin kimi, ortabab, normal legioner tapıb gətirmək olar. Bu, başqa məsələdir ki, yerli oyunçudur, millinin üzvüdür. Yəni, bu da nəzərə alınmalıdır. Üzvüdür və yerli oyunçudur. Qısaca mən istərdim, Sabah Ramil Şeydayevdən istədiyin aldı mı? Yox, mən olsam o klubun baş məşqçisi, idarəsi, mən Ramil Şeydayevdən istədiyimi alıb, özü də zədə də olmadı, yəni ciddi bir səbəb də yox idi ki, deyim. Mən də elə fikirləşirəm ki, Ramil Şeydayev Sabahın istədiyi qədər kluba xeyir vermədi. Və Azərbaycanda ona kifayət qədər şans verildi ki, özün doğrultusun. Qarabağda da şans verildi, Sabahlı da, amma... Bundan sonrası babalı Ramilin boyunu. Qarabağla bağlı sənə fikirlərə razı deyiləm. Hesab edirəm ki, orada kifayət qədər şans qazanmayıb. Amma Sabahda razıyam. Qazanmayıbsa belə günah özündədir. Çünki Qurban Qurbanov ilk dönəmdə xüsusən daha çox ona şans verdi. Düzdür, əvəz etmədən salsa da, ümumiyyətlə, Ramil Rusiyada əvəz etmədən girirdi daha çox. Girib qolunu da vururdu, deyəm, Moskvada yadıma gəlir. Amma Qarabağda ilk dönəm, sonraki dönəmlər tam razıyam. Biraz gözlədik ki, Qurbanov daha çox oynatsın. Nəyəsə görə oynatmadı. Çünki hücumda seçim daha çox idi, yeri gəlmişkən bu da var. Amma ilk dönəmlərdə kifayət qədər şans tanındı, iddialı oyunlarda xüsusən də şans tanındı. Olmadı da, yəni doğrultmadı özünü. Və Sabahla bağlı başqa bir xəbərimiz var. Bu da çox maraqlı bir xəbərdir. Sabah artıq indidən
transfer çalışmalarına da başlayıb və Makedoniya millisinin üzvünə təklif göndərib. Söhbət ilk olaraq baş məşqçi ilə bağlı xəbər var. Üzr istəyirəm. Rejissorumuz da mənə xatırlatdı. Ramin Quliyev ilə 2 illik müqavilə bağlanılıb. Ramin Quliyevin üzərində dayandığı rəhbərlik şans verdi. Nəhayət ki, biz Sabah rəhbərliyində bunu da gördük ki, onlar xaricdə baş məşqçi axtarışlarını dayandırıb yerli mütəxəssisə güvəndilər. Çox xoşdur şəxsən mənim üçün bu xəbər. Ramin Quliyevə də inanıram ki, onun çox yaxşı potensialı var və özünü göstərməlidir. Qəbələdə başlamışdı və sonra Sabaha yad bir isim deyil, yəni birbaşa baş məşqçi kimi gəlməyib. Sabahda çalışırdı funksioner kimi. Sadəcə son 13 xal topladı o gələndən sonra. Yəni, ümumi mövsümün yarısından çox baş məşqçi olmuş, Gomez-dən daha məhsuldar bir nəticə qoydu ortaya. Amma iki illik müqavilə frazasına diqqət yönəltmək istəyərdim. Klub bəlkə də profesional top klublar necə addım atır, o cür addım atmağı tərcih edib. Amma Ramil Quliyevin son turlardakı, ümumiyyətlə, yəni təyinatından sonraki statistikasını 2 illik müqaviləyə rəvac verməyir. Mənə elə gəlir ki, 1 illik daha məntiq uyğun olardı. Çünki yenə də eksperiment. Amma qoy olsun, qoy olsun. Yeni məşqçimizdir, qoy olsun. Bəlkə də sabah artıq bezib o tənqidlər, baş məşqçi baxımından tənqidlər. O da ola bilər. Amma ən azından özün sübut elədi də və digər... Amma Ramil üçün də bu baxımdan nəyə yaxşıdır ki, arxayınlaşmasın da, yəni 2 illik müqavilə klubun ona etimad göstərməsi rəqəmdə özünü büruzə verdi. Artıq öz əlindən gələn eləsin ki, yaxşı heyət toplayıb, Sabahın o inamlar ki var, bəsləmişdi bu komandaya, onu artıq ortaya qoysunlar. Digər xəbərdə Saşa Stamenkoviç ilə bağlıdır. Mənə elə gəlir ki, Saşa Stamenkoviçin də bu komandada qalmağa ən azından haqqı çatır. Çünki o komandanın bəlkə yaradıcılarından biridir. Bəli, Maksim haqqında necə dedik ki, Qarabağın simvolu. Yarandığından bu komanda niyyətindədir və onunla da rəhbərlik bir illik yeni müqaviləyə imza atıb. Stamenkoviç... Mən deyərdim, tək bir oyuncu deyil, həm də lider kimi özünü göstərir. Sanki meydanda əsr liderliyir. Bəli, qoca çınar deyə bilərik də, yəni qapıda... Yaxşı mənada. Yaxşı mənada. Təbii ki, qoca çınar ifadəsinin pis mənası da yoxdur. Neftçidə özünü doğrultmuşdu. Oynadığı komandaya ideologiyasına çox sadiq bir xarakterə malikdir Stamenkoviç. Və sabahdakı karierasının ciddi kobud səhvləri də olmayıb, formasında ciddi enişlər də olmayıb. Ona görə də bu qapıcı ilə müqavilənin uzadılması məntiqə uyğundur. Və hazır ki, bazarda Azərbaycanda ümumiyyətlə Stamenkoviçdən daha yaxşı ad sabaha gedərmi? Yoxdur elə bir ad. Xaricdən gətirmək də eksperiment ola bilər, yəni yaxşı çıxmaya bilər. Xüsusən qapıcılar indiki dönəmdə, çünki pandemiya dönəmində o qədər də riskdir, yəni çox. Ona görə də hazır bələd olduqları bir adla müqavilənin uzadıblar, yəni tam məntiqə uyğundur. Və Makedoniyalı futbolçunun transferi ilə bağlı, sabahla bağlı növbəti xəbər belədir. Sport 24 az saytının xəbərinə görə söhbət Nikola Serafimovdan gedir və son klubu Akademika Pandevdir bu futbolçunun 21 yaşı var. Ona da digər klublardan da cəlbəci təkliflər var. Ona görə də hələ ki, qərarını verməyib bu futbolçu. Yəni, sadəcə olaraq təklif... Futbolçu qərarını verməyib. Mən amma klubdan soruşmuşam, ümumiyyətlə təqzib ələdilər informasiyanı, bu informasiyanı. Çox maraqlıdır. Amma düzdür, futbolçularla bağlı bəzən xəbərlər çox-çox təqzib olunur. Yəni, bizim klublarda var. Yox, %100 ələdir. Yəni, klublar 99% belə hallarda təqzib edilir. Ola bilir, onda menedjərlərin təklif etdiyi bir futbolçulub. O ehtimal var. Amma ad baxımından lazımlı, yəni gənc, yaşı çox olmayan futbolçudur, milli oyunçusudur. Xüsusən Balkan ölkələrindən bura gələn futbolçular uğurlu olurlar adətən. Azərbaycan adaptasiyaları uzun çəkmir və yəni Makedoniya elə bir kobud desək bazardır ki, o həm ucuz, həm keyfiyyətli. O baxımdan o istiqamətdə futbolçu axtarışı faydalı ola bilər daha çox. Və sabah qapçısını da göndərmək fikrindədir. Bir qədər öncə biz Stamenkoviçdən danışdıq. Rekord azın xəbərinə görə... Alvaro Villete-yə də yeni müqavilə təklif edilməyəcək. Daha çox ehtiyatda qalıb bu legioner qapçı. Qısaca xahiş edərdim. Qısaca onu deyə bilərəm ki, xəbər əgər doğrudursa belə də olsun. Başqa heç. O futbol... Və bugün məlum olan bir xəbər də var. Sabahın əsas transferi. Söhbət Elvin Camalovdan gedir. Bəli, Elvin Camalov bu da şok bir transfer oldu. Necə ki, təmkinin... Milli üzvü kimi əslində mən Rəşad Sadıqovun da güvəndiyi, özünün bəyəndiyi və komandada qalacağını istədiyi əslində bir futbolçu ola bilərdi. Amma gözlənilmədən sabaha keçdi. Belə çıxır ki, təmkinlə Elvin Dünənki, yəni bu çox yaxınlarda olan bir söhbətə görə mən elə bilirdim ki, baş məşqçi Rəşad Sadıqov Elvini göndərməyəcək. Yəni göndərdiyi adlarda daxilində olmayacaq.
Necə ki, bayağı təəccüblə qeyd edirdik. Yəni, zirəyə gedişi məntiqə uyğun olsa da biraz qəribə gəldi ki, Neftçi istəyirdi, amma təmkin getdi zirəyə. Düzdür, təhlilini verdik hansı səbəblərə, məntiqə bir caladıq onu. Amma qəribə gəlir ki, yəni, necə gözlənilməz oldu təmkinin zirəyə gedişi, sürpriz kimi çıxdı. Eyni ilə də Elvin Cəmalovun zirədən çıxıb, çıxması və eyni təcrübü ilə sabaha gedməsi bizə qəribə gəldi. Bəlkə də orada ortalıqda bir barter məsələsi var. Yəni, çox maliyyə çıxmasın deyə klubdan, zirədən. Ola bilər ki, orada müəyyən bir barter anlaşması da olub. Məsəl üçün, Elvinin üstünə biraz da çox pul ödəyərək, maliyyə ödəyərək təmkini götürmək və yaxud bunu oxuyan başqa variantlar. Fikirləşdən ki, bu transferlərin əlaqəsi var. Bir-birinə hansısa bir bağı gözləmək olar. Ola bilər, müəyyən sanki görsənir. Çünki transferlərin bir gün fərqlə elan olunması da bunu göstərir. Sabahla bağlı xəbərlərimizi qutarırıq. Sumqayıta keçək, Sumqayıtla bağlı da, çünki Sumqayıt əsas qapçısını itirdi. Onsuz da mənə elə gəlir ki, Ayxan Abbasov da bir açıqlama vermişdi. Bir haşiyədə çıxım, zirədə təmkinin gəlişi o cinahda nəhayət Qismət Aliyevin rahat nəfəs almasına səbəb ola bilər. Çünki Rəşad Sadıqov sanki məcburiyyətdən sağ ayaqlı futbolçunu sol cinahda oynatmağa məcbur olurdu. Artıq təmkin gələcək ora. Qismət ola bilər ki, sağ cinaha keçsin müdafiənin. Ola bilər ki, daha yaxşı olar onu dayaq yarım müdafiəsində oynatsınlar. Çünki Qırqarçıqın dönəmində o Qəbələdə dayaq yarım müdafiəsində oynadı və çox faydalı idi. Bəli, Sumqayıt əsas qapçısını itirdi. Ayxan Abbasov özü də bildirir ki, bu heyəti saxlamaq ona çox çətin olacaq klub üçün və böyük ehtimalla Sumqayıtda yenə gedişlər olacaq. Və əmin gedişlərə baxmayaraq, Əli Qurbani getmək istəyir bu barədə bir qədər sonra. Sumqayıt keçmiş futbolçularından birini qaytara bilər. Söhbət Məhəmməd Mirzəbəyovdan gedir. O futbolçu da sabahdan ayrılıb, yenə sabaha gəldi, çıxdı yenə də. Sabah o qədər futbolçu topladı ki, yəni millinin üzvlərini filan, biz dedik bu komanda çəkdən olacaq. Amma əvvəllər Sumqayıtdan, məsələn, Azərbaycan futbolundakı kariyerisi mən Sumqayıtda başlayıb Məhəmməd Mirzəbəyov. Amma ən uğurlu dönəmi, səhv eləmirəmsə, Tıxadacın dönəmində Interdə olmuşdu. Çox cinahda, yəni müasir cinah müdafiəçisi tipində oynaya biləcək bir səviyyəyə yüksəlmişdi. Amma Sumqayıtdan gedəcək adların çoxluğunu nəzərə alsaq, Məhəmməd Mirzəbəyovun geri qayıdışı onlar üçün uğur ola bilər. Amma sabahda uğurlu ola bilmədi. Bəli. Yəni, bu sabahın da pasivinə yazılmalı bir transferdi. Yəni, xeyli ad var ki, sabahda özünü doğrula bilmədi. Onlardan biri də Mirzəbəyovdur. Və bu mövsüm Sumqayıtın vuran ayağı Əli Qurbani. Onun da Sumqayıtdan gedişi baş tuta bilər. Çünki İrandan da bu futbolçuya yaxşı təkliflər var. Elə yerli klublarımızdan da var. Və o isə hələ ki, qərar vermədə tələsmir, rekordars bunu xəbəri verir, bu xəbəri yayımlayıb. Görək, indi klub rəhbərliyi ilə Əli Qurbani arasında danışıqlar necə nəticə verəcək? Mən fotoya baxıram, fotodakı Əli Qurbani idi mi, yoxsa yox? Bir qədər foto başı tam görsənmir, yəni foto biraz... O qədər qara deyil Əli Qurbani. Əsmər deyil daha doğrusu. Amma Əli Qurbaninin Sumqayıtda Azərbaycanda qalması daha yaxşı olar və Avropaya getməsi daha yaxşı olardı. Mən demirəm ki, İran çempionatı bizdən zəifdir, əksinə daha çox güclü olma ehtimalı var İran çempionatı, Azərbaycan çempionatı baxanda. Amma millidə möhkəmlənmək istəyirsə, çağırılıb milliyə yenə də. Mənə elə gəlir ki, o Azərbaycandan vətəninə qayıtmağa yox, daha çox Avropaya meyil eləsə daha yaxşı olar, əgər təklif varsa. Əks halda Azərbaycana qalması daha məntiqə uyğun olardı. Çünki, yenə deyirəm, İrana gediş ola bilər ki, onu izləmək baxımından problemə yaratsın. Amma faydalı futbolçudur, çox uğurlu futbolçudur. Bir qədər də ölkəmizdən kənarda çıxış edən futbolçularımız haqqında onların sayı o qədər də çox deyil və biri də Araz Abdullayevdir. Azərbaycanı Türkiyə çempionatının birinci divizyonunda təmsil edir. Futbol info belə bir xəbər yayıb ki, Araz Abdullayev Boluspordan gedə bilər. Amma özü bildirib ki, hələ klubdan ayrılmamışam, planlarımı öncədən demək istəmir. Mən hansı yeniliyi baş verəcəyi təqdirdə özüm ictimaiyyəti məlumatlandıracağam, əvvəlcədən nəsə demək istəmirəm. Bəli, bir-iki icarə bu mövsümdən, mövsüm yarısından Boluspora getmişdi, 29 yaşı var və sanki açıqlamalarından belə görünür ki, gedməsi daha realdır. Əgər Türkiyədə ona təklif varsa, gedə bilər, amma Azərbaycana qayıtmasında, yəni Boluspora qalsa daha yaxşıdır. İndi biz bilmirik orada hansı şərtlər, məsələlər var, amma Boluspora özünü tapmaqdaydı. Getdikcə daha yaxşı oynamaqdaydı Araz Abdullayev. Təbii ki, Türkiyədə oynamaq Azərbaycanın nisbətdə çox fərqlidir. Mən istəyərdim ki, əgər Azərbaycana qayıdacaqsa, Araz hələ də gec deyil Araz üçün. Araz Abdullayev əslində bir sıra birinci divizyon klublarının, digər iddialı birinci divizyon klublarının təklifləri olduğu bilirdi. Yeri gəlmişkən Arazdır, yoxsa hansıydı? Bunlardan biri hətta İstanbul Spor olduğu deyilirdi. Biz bunu müzakirə etmişdik və hətta həmin verilişdə hansısa bir Azərbaycanlı futbolçunun Altaya transferi haqqında xəbəri burada müzakirə etmişdik. Həmin Altaya ki, artıq dünən rəsmiləşdi.
3 Türkiye Süper Ligasından VSK kazanan komandalardan biri oldu. Altay bizim uşaqlığımızda, biz balaca olarkən futbolu izləyəndə Altay yadımıza gəlir ki, Türkiyənin əsas çempionatında oynurdu. 17-18 il idi ki, və kifayət qədər də məşhur futbolçu bu komandada oynayıb, yetişdirib. Və son 5-6 ildə yetiştirib. Çox ciddi islahatlar apardılar və Türkiyənin 3 ən ciddi akademiyaya məxsus komandaların, klublarından biridir. Əgər Azərbaycandan kimsə ora gedəcəksə, fantastikadır bu. Futbol mövzusu ilə bu qədər, yerli futbolla bağlı deyirəm. Bir qədər də digər idman növləri haqqında.